İsrailə Türkiyə münasibətlərinin pisləşməsindən sonra isə rəsmi Moskva Ankara'nı İŞ-dən neft almaqda ittiham edirdi. İndi isə daha bir ölkənin, yəni Belçikanın İŞ terror təşkilatı ilə əlaqəsi olması ilə bağlı məlumatlar var. İŞ-in Avropaya və digər dünya dövlətlərinə qarşı istifadə etdiyi silahların Belçikada istehsal olunduğu ehtimal olunur. Amnesty International işinin istifadə etdiyi silahların Belçikada istehsal olunduğunu açıqlayıb. Dünyanı sarsan sensasion iddiaya görə terror qruplaşmasının əlində olan silahlar elə Avropadan ixrac edilib. Müşahidə edilən faktlardan biri budur ki, biz Səudiyyə Ərəbistanına silah ixrac edirik. Onlar yeni silahları əldə edib, köhnələrini isə başqalarına verirlər. Belə olan halda isə Belçika işinin silahlanmasında bilavasitə iştirak edir bütün həssaslar bildirirlər ki, İŞİD-in Avropanı öz silahları ilə vurması çox acınacaqlı haldır. Dünya bu qruplaşma ilə mübarizə aparmaq istəyirsə, silahlar üzərində nəzarəti gücləndirilməlidir. Təşkilat rəhbərliyi Belçikanın silah istehsalçılarını ixracı zəyif nəzarət etməkdə təqsirləndirir. Amnesty International bir sıra Avropa ölkələri ilə yanaşı, Rusiya, Amerika Birləşmiş Ştatları və Çin istehsalı olan silahların da İŞİD-in əlinə keçdiyini bildiriblər. İddia olunur ki, İŞİD qruplaşması bu silahları İraq ordusunun tərk etdiyi bazalardan hərəkət edilir. Maraqlısı odur ki, bu açıqlamadan sonra daha bir ehtimal ortaya çıxıb. Dünya mediasının yazdığına görə, Avropaya ən ağır zərbə kimi tarixə düşən Paris olaylarını həyata keçirən terrorçu da Belçikada gizlənib.